Sosial şəbəkələrdə Bakının Səbail rayonu 189 nömrəli tam orta məktəbində mühafizəçinin şagirdi döyməsi ilə bağlı video paylaşılıb. Elm və Təhsil Nazirliyindən APA TV-yə verilən məlumata görə insident araşdırılıb və məlum olub ki, döyülən 9-cu sinif şagirdidir. O da qeyd olunub ki, hadisə şagirdin həyətə pəncərədən çıxması ilə bağlı iraddan sonra baş verib. Stat. İyunun 7-sində məktəbin texniki işçisi ilə 9-cu sinif şagirdi arasında baş verən insidentlə bağlı araşdırma aparılır. Araşdırma zamanı məlum olub ki, dərsdən sonra texniki işçi bir şagirdin pəncərədən məktəbin arxa həyətinə düşdüyünü görüb. Yaxınlaşaraq şagirdə irad bildirilib və məktəbin rəhbərliyinin yanına dəvət edilib. Bu zaman aralarında anlaşmazlıq və insident yaşanıb. Məktəb rəhbərliyi tərəfindən şagirdin valideynləri məktəbə dəvət edilib. Məsələ ilə bağlı hüquq mühafizə orqanlarına müraciət olunub. Statın sonu. Nazirlikdən o da bildirilib ki, texniki işçinin izahatı alınıb. Bu kimi halların yol verilməz olduğu bildirilib və o işdən azad olunub. Xatırladaq ki, hadisə iyunun 7-sində baş verib. İnsidentlə bağlı video isə sosial şəbəkələrdə iyunun 11-də paylaşılıb. Aytən Sakit qızı, APA TV.